COVID-19 mutasiyaları nəticəsində meydana çıxan yeni variantlar bütün dünyada, o cümlədən ölkəmizdə ciddi narahatlıq doğurur. Aparılan araşdırmalar zamanı son dövrdə ölkə xaricindən gələn şəxslərdən alınan nümunələrdən 31-də koronavirusun Delta, 9-undasa Britaniya variantının aşkar edilməsi mövcud vəziyyətin ciddiliyindən xəbər verir. Delta variantının daha yoluxucu olmasına baxmayaraq, peyvəndlər ölüm təhlükəsi və onun ağır formasına qarşı qorunmanı təmin edir. Delta ştamı daha yoluxdurucu, insanlar daha tez yayılır və bu isə yoluxma hallarının artımına gətirib çıxara bilər. Bu səbəbdən tətbiq olunan qaydalar yenə də bugünə qədər mövcud olan bütün karantin rejimi qaydaları, maska taxımı, gigiyenik qaydalara əməl olunması, əllərin daimi tez-tez yuyulması, bundan başqa məsafənin saxlanması, bugün yaşayış obyektlərində olan qaydalara tam əməl olunması əsas qorunma üsullarıdır. Bugünkü epidemioloji vəziyyəti idarə etməkdən ötürü əsas vəzifə məhz peyvənd proqramının davamlılığını təmin etmək, peyvənd proqramı ilə əhatə dərəcəsini, əhatə dairəsinin faizini artırmaqdır. Bu yolla biz bugün də həmin əldə olunmuş uğurları, yumşalmaları, davamlılığını təmin edə bilərik. Virusun yeni və sürətlə yayılan təhlükəli variantları daha yoluxucu olmaqla yanaşı, qripə bənzər əlamətləri ilə fərqlənir. Mütəxəssislər bildirir ki, insanlar əlamətlərdən hansısa birini özündə müşahidə etdikdə mütləq həkimə müraciət etməlidir. Xəstəlikdə ilkin dönəmlərdə mövsümsəl qrip əlamətləri kimi çıxdığı üçün insanlar bunu hansı əlamətlər daxildir? Bu zaman gözlə yaşarma, burun axıntısı, qızarıqlıq, öskürək, halsızlıq, yəni hər zaman alışdığımız mövsümü qrip əlamətlərinə uyğun şəkildə və insanlar bunu mövsümsəl qrip kimi dəyərləndirərək insanlarla təmasını davam etdirirlər ki, bu zamanda artıq bunun geniş vüsət alması, yayılmasına şərait yaradır. Hər hansısa bir əlamətlərdən biri, boğaz ağrısı, öskürək, temperaturun olması, əzil ağrıları, halsızlıq kimi şikayətlərdən hər hansısa birinin olması mütləq şəkildə test verilməsinə, yəni testin verilməsi mütləqiyyətini gətirir ki, test verilsin. Vaksinasiya ilə yanaşı fiziki məsafənin saxlanılması, maskalardan istifadə və əl təmizliyi kimi qaydalar virusun variantından asılı olmayaraq xəstəlikdən qorunmağın, dünyada və ölkəmizdə normal həyata qayıtmağın yeganə yoludur. COVID əleyhinə aparılan vaksinasiya işləri bütün ştamlar üçün effektiv olduğunu nəzərə alsaq, Delta ştamı üçün də qoruyuculuğu var və vaksinasiya olunmuş şəxslər xəstəliyi keçirsələr belə yüngül formada keçirəcəyi düşünülür. Qorunma vasitələrinə gəldikdə isə bildiyimiz stabil, standart qaydalardır ki, fərdi izolyasiya qaydalarına əməl etmək, gigiyena qaydalarına əməl etməklə biz bu xəstəliyə qoruna bilərik. İlkin məlumatlara görə koronavirusun mutasiyaya uğrayan yeni variantları öskürək, yüksək qızdırma, iyi bilmə və dad bilmə hissinin itirilməsi ilə bərabər baş, boğaz ağrısı və güclü burun axması kimi yeni simptomlarla müşahidə olunur. Sözü gedən simptomlar koronavirusa yoluxmanın bir mənalı təsdiqi kimi qəbul olunması da mütəxəssislər adı çəkilən hallara diqqət yetirməyi tövsiyə edirlər.